10 noyabr üçtərəfli bəyanatın imzalanmasından 10 il keçməsinə baxmayaraq bəyanatın bəzi müddəaları hələ də tam icra olunmur. Rusiyanın ticarət sahəsində vahid informasiya sisteminin saytında Azərbaycan ərazisindəki sülh məramlarının təminatı ilə bağlı elan olunmuş tenderdə Dağlı Qaraqabğ Respublikası ifadəsi işlədilib. Tender ləğv olunsa da bu ifadə hələ də saytda qalmaqdadır. İndi isə sual yaranır. Bu texniki səhv idi yoxsa məqsədli təxribat? Rusiya ticarət saytında Vahid İnformasiya Sisteminin rəsmi internet səhifəsində bu ölkənin müdafiə nazirliyinin Azərbaycan ərazisində müvəqqəti yerləşən sülh məramlarının təminatı ilə bağlı yerləşdirilən qalmaqallı tenderində hələ də düzəliş olunmayıb. Bir müddət öncə Azərbaycan Xarici İşlər Nazirliyinin etirazından sonra Rusiya tərəfinin məlum ifadəni texniki səhv kimi qələmə versə də, hələ də qondarma dağlıq Qarabağ Respublikası adının dəyişdirilməməsi böyük təəssüf doğurur. Maraqlıdır ki, Rusiya Müdafiə Nazirliyinin 10 noyabr üçtərəfli bəyanatına tamamilə zidd olan bu tipli addımlar ilk dəfə deyil ki, baş verir. Və son təhribatlar Müdafiə Naziri Sergey Şoyqunun Arşaq Qarapetiyana xəncər bağışlayaraq Rusiya Ermənistan ordusunun bərbadlığını rəsmi olaraq başladığı bəyanatının davamı sayıla bilərmi? Azərbaycanın sırf səlahiyyətlərinə, suveren səlahiyyətlərinə daxil olan məsələləri məsələlər haqqında sülhərənvü qüvvələrin nəsə bir göstəriş xarakterli, nəsə bir təlimat xarakterli fikir söyləmələri yerində deyil. Üçüncüsü isə siz öz öhdəliklərinizi, yəni 10 noyabr 2020-ci il üçtərəfli razılaşmada göstərilən müddələri yerinə yetirmirsiniz. 4-cü müddəanı. 44 günlük müharibədə Ermənistanın Rusiyadan pulsuz aldığı hərbi texnikalar demək olar ki, məhf edilib. İndi onların hərbi qəlmətlər parkında nümayiş olunması müəyyən dairələri qıcıqlandıran digər səbəb ola bilər. Bəs bu hadisənin texniki səhv olması ehtimalı varmı? Öz etirazımızı bildirdik və rəsmi dedilər ki, bu texniki səhvdir, əsas bizim üçün bu idi və o e, tenderi dayandırdılar, ləğv etdilər. İndi fərz edirəm ki, daha düzgün olardı ki, ümumiyyətlə o yazını saytdan götürmək. Ona görə ki, indi onu düzəltmək təzədən ki, E, əlavə olunmuş tenderdə göstərilən adın bu cür olması bu lap gülünc olardı. Müvəqqəti olaraq Azərbaycan ərazisində yerləşən Rusiya sülh məramlıları ilk növbədə Rusiya prezidenti Vladimir Putin'in fikirlərinə zidd hərəkət etməməlidirlər. O isə dəfələrlə bəyan edib ki, Qarabağ Azərbaycan ərazisidir. Bütün hallarda regionda yaranmış həssas durum nəzərə alınmalıdır. Bu kimi təxribatlardan həvəslenen revanşist qüvvələr isə Azərbaycanın dəmir yumruğunu unutmamalıdır. Anar Abbasov, İlqar Abdullayev, İTV xəbər